Salam əziz dostlar, Avtosev studiyasında xoş gördük. Üçüncü qonağımız hüquqşünas Ərşad Hüseynovdur. Ərşad mənim Avtosevazın yaradıcılarından biridir və biz bunu daim belə xatırlayırıq və belə də xatırlayacağıq. Ərşad mənimin bu sahənin inkişafında çox böyük təmənnasız və misilsiz xidmətləri var. Mən hər şeyi görə təşəkkür edirəm Ərşad mənimə. Bugün bizim 3 sualımız var Ərşad mənimə. Belə ziyarətə gəlmişdi, dedik ki, suallarınızı da cavablandırsın. Son vaxtlar sürücülərimizin tez-tez üzrəşdiyi bir problem var. Mülkiyyətçi avtomobil idarə etdi, etmədi və ya avtomobildə oldu-olmadı barəsində ağır sanksiyalı protokollar tətbiq olunur. Elektron qərarlar 300 manat. Belə deyək də, vətəndaş maşın alır, amma sürücülüyü yoxdur. Maşını deyək ki, mülki etibarnamə ilə verir başqasına və onun xidmətindən istifadə edir. Maşını o adam idarə edir. Ancaq bu adam deyək ki, 10 manatlıq qayda pozur, radara düşüb, barəsində cərimə gələndə 300 manat gəlir ki, sürücü hüququ olmadan nəqliyyat vasitəsini idarə edir. Ərşad mənim bu məsələyə bir dəfə yazılı şəkildə izah verir. Yəqin ki, öz efirində də bu barədə danışıb, amma istəyərdim Avtosfer efirindən də bu barədə məlumat verir. Ərşad mənim, ümumiyyətlə bu cərimələrin tətbiqi qanuna uyğundur mu və bu halda üzrləşən sürücülər nə etməlidir? Təşəkkür edirəm. Çox sağ olun. Kəndim qanım gördüm. Sevindim. Sağ olun. Xoş geldiniz. Uğurlu arzuyorum sizə. Markəndimə işinizdə. Çox sağ olun. Gözəl işlərlə məşğul olursunuz. Dinləyəcəyiniz də, tanışıqlarınızı da salamlayıram. Eşq olsunlarınızı. Deməli, o dediyiniz problem kifayət qədər ciddi problemdir və mən başqın deyim ki, heç bir qanuna uyğun bir şey yoxdur. Bütövlükdə bu qanuna zidd olan bir şeydir. Haradan qaynaqlanır? Sadə bir şey, İnzibat Xətalı Məzələsinin 122-ci maddəsi var. Bu, sözcülər əzbərdirlər, o qədər təkrar demişik ki. Orada konkret göstərilir ki, hansı xətalar törədildikdə elektron qərarla sənədləşmə vəsində şuna parlamadılar. Həmin o xətalar sırasında İnzibat Xətalı Məzələsinin 332.2-ci, 303-cü maddələr yox. Həmin o sürücülük yolu qormadı, məyyətləsini idarə etmə. Həmin heç biri yoxdur. Yəni, bu deməkdir ki, bu hallarda nəqliyyat vasitəsini idarə etmək hüququ olmadan şəxsi məsuliyyətə cəlb edilmək üçün mütləq DP əməkdaşı onunla görüşməli, ünsiyyət olmalı, dəqiqləşmə olmalıdır ki, dükkan arxasındakı budur, yoxsa yox. Çünki avtomobildən istifadə düzdür, qanunvericinin tənzimlənir, müəyyən qaydaları var, tələbləri var, amma yenə də tutaq ki, ikinci yanaşı gedirik. Məsələn, mən avtomobilini verirəm sensor. Sən verirsən, mən sürəm. Böyük son, mənim o ki, mənim adına çıxmışım, müştəsikən müddət tutarmışmış, avtomobil mənim adım olduğuna görə sənə 200 manat, mənim 300 manat cəhəmini hazırladım, 100 manat, mənim təkrar olanda 300 manat. Xeyr olur, mən sürəmdim, sən sürəmdim. Yaxud sən sürəmdim, mən sürəmdim. Məsələn, real üzrə yaxşı. Real üzrə ücret olur. Sonra, məsələn, hallar var ki, avtomobil bir mülkət obyektidir. Azərbaycanda da avtomobilin mülkiyyətçisi olmaq üçün bizdə də daha doğrusu iki dənə şey tələb olur. 18 yaşına çatmaq, bir də fəaliyyət qabiliyyəti olmaq. Fəaliyyət qabiliyyəti olur ki, mülki yox fəaliyyət qabiliyyəti. Yəni, ağır olur, xəstələr çıxmaq şərtidir. Bir də 18 yaşına gələn uşaqlar çıxır. 18 yaşına gələn uşaqlar da bir dar çərçivədə mülkiyyətçi ola bilərlər. Buna görə də, tutaq ki, bir 90 yaşında nənədir. Onun adına avtomobil var, nəvəz sürür. Kütündən necə Amma təcrübədə çox təcrübə bu da var. Sonra, nə biləm, adam var ki, ola bilsin, tutaq ki, hər cür insanlar var da, sağlamında problem var, məsələn, fizik sağlamda, görmə qabiliyyəti ilə bağlı bir eşit, adam görə bilmir. Amma avtomobil bunun adınadır, oğlu sürür, qızı sürür, nə biləm, həyat yolda sürür. Kütür bunun adı cəmi yazırsan. O da avtomobil sürür. Avtomobilin yaxında özü təhkil edir. Biz dəfələrlə bunu ictimailəşdirdik, yaşıqmayın. Arasında, yəni bir cəmiyyat ölümdə qurulma və bak, ehtibarlamı yetmək çox. Deyək ki, xanımın adında da maşın işi idarə edib, yerin işçisi. Xanım da, ümumiyyətlə, heç itibarən mənə lazımdır da, maşındadır, adələn də arxada oturur. Heç itibarən... Sən nə verirsən bu maşındadır, maşında deyil, baş qardaş bacı arasındadır. Bacı oturur arxada, qardaş maşını sürür. Bacının üçün hüququ yoxdur. Sən bunu götürüb 300 manat cərməni yazırsan, nə verirsən bu maşındadır? Heç ola bilsin ki, ehtibarlanməsi verir. Məsələn, tutaq ki, qəflətə lazım oldu. Çıxdım bu tərəfə həyətdə, sən maşını götürün, getdim hansa. İtibardan yoxdur, mənə sağlasına 40 manat cərməni yazırlar. Amma yolda arası bir səhv edəndə, gördünüz ki, bu avtomobil keçdi. Sonra mənim olur ki, Elmədinin, daha doğrusu, Elmədinin də sənin sürücü yolun yoxulmuş.
Ama başı Mənsurdur, baxa. Sən Gülmançaya mənzidir. Təkrardan da düşürüm. Mən sürürdüm onu. Mən Ərşad sürürdüm onu. Bu seç özü elə bilirmiş ki, sürücülüyü bu yoxdur. Gedib uzun müddətdir, istəyərdən maşını atıqdır. Yəni, burada etibarda mən heç bir problem olmuyor. Yəni, avtomobil o sahibliyi məsələsi ilə bağlı problem olub olmasının bu işe sürəliyyət yoxdur. Əsas oldu ki, dayandırılmalıdır. Neyin olmalıdır, kim sürür. Və bu haradan qaynaqlar? Onun hüquq əsasındadır, onun daha doğrusu faktik əsasındadır. Bax, təcrübəni təhlil edəndə bir neçə variant var. Ən sadə bir variant odur ki, sürücülər sürücülük vəsiqəsinin bitmə tarixini izləmirlər. Vəsiqənin müddət bitir, dəfələrlə, min dəfələrlə. Yaxşı olmazmı o barədə məlumatlar? Burada biz əlmə olar. Aslında məsələn, asabiyyə üzərindən onu məlumatlandırmaq olur, çox qəşəng. Deyir, özü məlumat, tutaq ki, bazada var. Deyir, içərdir. Sən içəsən, sürücülük vəsiqənin müddət. Bir ay qaldı. Bir ay müddətini gəl dəyişik. Bax, belə, ən sadə qalıqdır. Bəli, geri gəlmişəm, vətəndaşlar bəzən düşünürlər ki, sürücülük bunun bitməsində bir ay müddət qalıb, gözləyirlər ki, axırıncı günü. Amma yəni, buna ehtiyac çoxdur, yəni bir ay ərzində istədiyiniz vaxt gedib dəyişə bilərsiniz. Bax, 10 gün qalmış, 20 gün qalmış, hətta bir ay qalmış belə, bunu dəyişmək mümkündür. İkinci variant, sürücülük hüququ olmayan şəxsin adına tutabilir var, həmin şəxs etibarlama verir sürücülük hüququ olanlara. Qardaşına, bacısına, məsələn 90 yaşlı nənə etibarlanma verir, nənəsi maşını sürür, onun etibarlanma müddətdir bax. İndiki etibarlanmanın hansı müddətdir? Məsələn, sürmək üçün etibarlanma, sürücülük vəsiqəsinin müddətini verir, sərəncam hüququda cəmi belə verir. Həmin o müddət bitir, nənənin yadından çıxışar, nənənin verdiyi etibarlanma müddət çəkilir. Nənə də maşını sürürkən, maşını nənənin maşını sürürlər, həmişə sürmüşürlər, nənəyi götürcəmi lazım var. İkinə də sürürlər, sonra da maşın qapısını da açabilməz. Neyse, bak, ikinci variant bu doğru. Sonra üçüncü variant. Burada artıq digər bir hüquq pozuntusu var. Sürücülük hüququ məhdudlaşdırılır müxtəlif səbəblərlə. Məsələn, ən çox da nədir? Cəmə balıdır, 20 və daha çox. İkincisi, ödənilməmiş cəmə balının 3 aydan çox gecikdirilməsi, 500-900 dərdək üçün başı bəlalında. Artıq ciddi şəkildə tətbiq olur. Bax, o, bir də digər səbəblər ola bilər. Məsələn, sərxoş vəziyyətdə aşkarlanma filan belə hallarda sürücülük məhdudlaşdırılır. Bu ən çox bu ikisidir. Bax, cəmə balı, bir də cəmə gecikdirmək. Bu iki halda çox təəssüf ki, çox ciddi bir hüquq pozuntusuna əvvəl verilir, yol verilir. Qiyabi icraat kəsilir. Qardaş, biz dəfələrlə demişik, Azərbaycan qanun mecrində qiyabi icraatın istifadə xətarı çox qadağandır, olmaz. Bir də elektron qərar bu. Elektron qərarda sadəşlik prosedurda açıq bir şeydir. Məsəl üçün, sürət rejim pozuntusundan maşın sərətini çəkdilər, getdilər. Ondan ötürü, gəl oturub araşdıq, etiraz yoxdur. Qanun özü deyilir. Amma cərimə balı 20-yə çatdısa, DP orqanı sözünü çağırmalısı gəl. Cərimə balının 20-dən vəsiqəni qoyuraq, ana 500, ön üzrüşdən 327.7-ci maddənin qərarını çıxardırıq, get, altıdan sonra get vəsiqəni götürəsin. Bunu edəmirlər. Bəli, oturuyorum, bir de sualınızın. Kabinetdə bu qərarı çıxardırlar, sistemə baxın. Adama məlumat vermirlər. Amma təşəkkür edirəm, İnzibat Qatar Məcəlləsinin 57-ci maddəsi var, 125-ci maddəsi var. Bütün qərarlar məlumatlandırma çatdırılmalıdır rəsmən. Və məlumatlandırma çatdırılması bəlli olmalıdır. Adam üzrə hər bir şey. Yəni, Əşəm əmrə, məlumatlandırma növlərini də qeyd edir. Hansı? 529, 3 də problem verir. Orada problemdir. Həm də hakimlər yaradır, məhkəmələr yaradırlar. Çünki 529-3 məhkəmələr baxır. Gəl başdan, bəli başdan sürücünü çağırmıyor. Bu bir səhv. İnzibat Qatar Məcəlləsinin 61-ci maddəsini tələb çox pozulur. Məlumat verməsin, qardaş. Sənin haqqında belə materiyal var. Özdə bu, mən dəfələrlə demişəm. Belə hakimlər məhkəmə şurası tərəfindən cəzalandırıla bilər. Yəni, şəxsi təsdiqləmək lazımdır. Məhkəmə şurasına hakimlər barəsində tədbirlər olaq görürlər ki, hakimin səhv etdiyi hansısa bir sənəddə öz əksini tapsın. Yoxsa şəhərlər, açıq-aşkar şikayətlər olanda, böyük pozuntular olur. Bu biraz çətin məsələdir. Bunun prosedura məhkəmdir. Yəni, əslində, belə pis çıxmasın, indi hakimlər səhv eləmirlər. Hakimlər o hüquq mühafizə orqanlarının zirvəsidirlər. O konvensiyaya qurublar ki, hər xırda şeyə görə hakimin daxil olmasın, amma hakim o deyərək deyə eləməsinlər. Bəli başda çağırmalısın, çağırmalısın. Sonra qərar çıxartdı, rəsmi çatdırmadı. İki dənə səhv elədi. Adam da oturub maşını sürür, özü qərar
polis protokolü yazmışlar. Kararlı sağlık polisi gönderirler, vatandaşı göndermiyorlar. Polis de yolda saklıyor, daha doğrusu kamerada görür ki adamın sözü gibi mehdurlaşır. Bir de bir üç yıl var, bir şey oldu. Bak problemler hepsi buradan kaynaklanıyor. Ve diğer, bak, muhşer buna benzer anlar var. Ben esas bu iki tane sebep getirdim de. Yani mevlutlandırma dakik vaxtında olmalıdır. Sürücülerde bir de dikkatli olmalıdır. Ve o üçüncü bir variantta var, bayağı dediğim için. Mesela adamlar var ki, birbirinin avtomobillerini sürürler. Elə orada deyilir, hüquqi bağlantıda elə bir məsələ var ki, birinin sürücülü hüququ yoxdur, amma digər sürücü, o normal bir şeydir. Ona görə də hər bir halda o 132.2-ci və 143-cü maddələrlə polis əməkdaşının adamla bir alasının sürətli olmamış cəzanın yazılması qanunsuzdur. Yerində aşağılasa ki, həqiqətən sürücülü hüququ bağlantıda maşı sürmüşsünüz də o başqa şey. Yəni bu, ən real mücəllik vasitəsidir. Yəni, Əşət Hanım çox maraqlı mövzuya toxundu, elə məlumatlandırma. Son dövrlər biz bir çox sürücülərdən eşidirik, müraciətlər daxil olur ki, bəs mənim sürücülüyüm hüququm 3 ay və yaxud da 6 ay müddətində məhdudlaşdırılmışdı, vəsiqə özündə idi, 6 aydan sonra başladım maşın sürməyə, məni saxlayıb cərimə yazıblar və yaxud da elə az öncə dediyimiz kimi 332.2.3-cü maddələrlə məsuliyyətə cəlb olunmuşam ki, bəs mənim sürücülüyüm hüququm hələ də məhduddur. Yəni, vaxt bitməyib. Bu necə olur? Yol patrofiklər haqqında təlimatın 9-cu maddəsinə baxsaq, görürük ki, sürücülük vəsiqəsi təhvil verildiyi gündən hesablanırmış. Bir çox insanlar da bunu bilmir və bu buraxışımızın da əsas məqsədi maarifləndirmə olduğuna görə yaşamdan da xarş edəcək ki, prosedurlar ümumi izah edəsin. Bu əslində necə olmalıdır, sürücü necə məlumatlandırmalıdır və vəsiqəni hansı halda necə və hara təhvil etmək lazımdır? Bax, əvvəlcə ondan başlayaq ki, məlumatlandırmada ciddi problemlər var, o qarətlə deyil. İnzibat xatalarınız, məsələn, yol hərəkətindən başlıqda, yol hərəkəti qaydalarının pozulmasına görə inzibatı xatalarla bağlı icraatdır. 122-ci maddə, 122.1-də göstərilən xatalar çıxmaq şərtidir. Heç bir digər xataya görə sürücünün iştirakı olmadan icraat nəzərdə tutulur. Yəni, diğer icraat deyil, yəni, təbiqlər, məsələtə cəlb olunan iştirakı olmadır. Bir mənalı olaraq qadalandır və birincisi, polis və məhkəmə o qadağanı pozmamalı, pozulmur. Dediyim ki, məsəl üçün, 127.7-ci maddənin bala görə sanksiya tətbiq edilir, heç kim çağırmır, heç kim məlumat vermir. Və hətta məhkəmə 529.3-də cəmi edilməsinə görə iş icraatı keçirilir. Yenə də çağırmır, adamda 10 manat cəriməsi var, üstündə də faiz cəlb 16 manatdır. Onun məlumatı olsa, 16 manat nə böyük şeydir ki? 16 manat bənzin edilir, ən belə ən belə deyəkdir, maddi gəlir aşağılanır, olub deyəndə ki, kitabı sürücülü hüququ məhdudlaşdırır. Gedirik, oradadır, uzaqlaşır. 16 manatdır. Təsəvvür edək ki, 16 manatda görən məlumatsızlar görə adam sürücülü hüququ məhdudlaşdırır, adam bu bir öz işindədir. Birdən tarak 300 manat üzərində. Töpü yapışsınız da bu. Yəni, görürüz, yadı icra. Sonra, cərimə bağında da belədir. Yəni, əyanə olsaydı, sürücü ən az biraz yedir, məhdudlaşdı və əsvəyə doğru təhvil edilməlidir. Bəli, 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 yaxud cəmlər ödəyirdi, heç bu. Məsələn, əslində o 5.9-3 məqsəd oldu ki, cəmi ödəyirdir. Məlumat bir cəmi ödəsində heç qərar neyə çıxmasın. Amma əsas mahiyyət odur ki, heç bu qərarın üçün ödəyirdir. Kağızı ki, o neyə görürsün, elə bir dildə deyək. Adamın məlumat cəmləsini ödəyirdik ki, işinin üçündür. Sən əlavə işin olmuyor, neysə. Amma tutaq ki, 107.7-də orada cərimə ballarına əsgərin qoyması deyil, onu da çağırılmalıdır. Deyirlər ki, özü tutaq ki, çağırır, gəlməyə bilər. Məsələn, 61-ci maddə var, bir gəlmək. Orada polis ona müddət deməlidir, sürücü vəsiqəni təhvil verməlisiniz. Ya bura, ya da özünüz aparın, tutaq ki, qeydiyyatı təntiyyə baxış şöyrəsini verin və sürücü də bax, məsələn, sürücülə bunu bilsinlər. Təhvil verəndə bunu qeydiyyatı alırmalıdır. Düz deyin ki, dövlət qurumu bunu özü qeydiyyatı almalıdır. Hələ özü burada vətəndaşı, nə bilim, nəsə bir deməkdən bura qol çəkdi və əsgən verdi. Dövlət qurumu eləməlidir bunu. Eləməsə belə, sürücülər də yoxmasınlar ki, bildirədimmi? Mən gedirəm, 6 aydan sonra gələcəm, gələndə deməyin ki, təhvil verməlisiniz. Hətta qanunda yazılıb ki, biz baxdıq hala özələsinlər. Bu hepsi itib. İtibsə, rəsmi oturub əzə yazıq verməlisiniz ki, vəsqən itilmişəm. Yəni, vəsqən itilmişəm ərzəsi elə vəsqən itilmişəm. Amma burada incəlik var.
Tutaq ki, 307.7 növ, ya da 529.3 növ qərar çıxardıqlar, sürücü məlumat verilir, sürücü də sürür. Yenə də inzibat xətalı məcəlləsinə görə, bu adamın məlumatı yoxdursa, o qərar qüvvəyə minməyib. Onu yolda saxlayırlar, bax, tutaq ki, kameranın yazılığı onunsu da qalsın. Onu yolda saxlayır, inspektor saxlayır, yəni hadisə bir xırda dönmə işindən istifadə eləmədiyinə görə, yaxınlaşıb deyib, bax, o, sənin sürücü uyğun məhdudlaşır. O məlumatı orada işidirsə, hələ sürücü uyğun məhdudlaşır, bu şəxs hesab olunmur. O qərar qüvvəyə minməyib. Hətta eşitə bilər. Orada eşitdə, bax, orada eşidəndən sonra qüvvəyə minmə də bilirsən, qərardan şikayət müddəti var. Məsələn, məhkəmənin qərarının 10 gün müddətində şikayət müddəti var. Hələ o, məsələn, indi eşitdi. Özə hələ eşitməklə də şifayə eşitməməkdir. Onun məsələn, məlumat verilməz ki, bax, bu növlərin qərar tutarılır, bu tanış olur. Ondan 10 gün sonra hələ qüvvəyə minəcək. Əgər 307.7-dirsə, məlumat veriləndən 20 gün sonra qüvvəyə minəcək. Çünki 20 gün olan şikayət eləmək müddətlər. Yəni, demək istədiyim odur ki, saxladılar, hələ sən də hüquq olmayan şəxsdən xeyir. Dəqiqləşdirmək lazım, buna rəsmi məlumat verir, yoxsa yox. Səndən daha ki, əgər rəsmi məlumat verilsə, o halların 90% olmayacaq. Bəli, yəni sürücülərimizin 100 sürücülərindən 90-ın bir sürücülüğünün əsasını atacaq. Bir dənə kim qalacaq? O bitmə tarixi yadından çıxanlar, onu da təklif elə bitir, zəhmət olmasa bilir, SMS-lə məlumatı verir. Məlumatı sözləyir, 10 ildir də bunu yadırlaşır. Bu vəsiləmizin müddəti 10 gündən sonra, 1 aydan sonra bitəcək. Ondan sonra... Aşıqdan, elə qısaca onu da əlavə edək, bu sürücü vəsiləsindən söz düşmüşkən. Və hansı hallarda sürücü müddət bitəndən sonra sürücü vəsiləsini imtihansız, hansı hallarda imtihanla geri ala bilər? Aydındır. Deməli, yox, sürücü vəsiləsinin müddəti bitəndə ümumiyyətlə imtihan nəzərə tutulur. Yox, məşrulaşdırma, həqiqətdən söhbət. Orada hətta bir dənə bir şey var. Əgər 60 yaşına çatmayırsa, tibbi araç da lazımdır. Bir asıl xidmətdə yaxınlaşır, üstündə bir dənə şəkil çəkib, vəsiləsini dəyişdirir. Amma 60 yaşda yuxarı sınıfda qalitin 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 Sözülü məhdudlaşdırandan baxdıqdan nəzərəsində konkret yazılır, bu hərəkət haqqında konkret yazılır. Əgər bir ildə daxil olmaqla, bir il və bir ildən azdırsa məhdudlaşdırma imtihanı ehtiyacı yoxdur. Amma bir ildən bircə gün artıqsa, onda artıq təcrübə imtihan vermək lazımdır. Yəni, sözcəyə yezlə dediyim, həmin imtihanı keçmək lazımdır. Məhdudlaşdırmaqdan sonra təcrübə imtihanı vermək lazımdır, özü təcrübə imtihanı müsbət nəticə vermək lazımdır, umudu vermək lazımdır. Bir daha bunları bilirik. Və əşəmlərdə bir sonuncu bir sualımız var. Tıxac mövzusu hamımızı narahat edir. Və sualı belə vururuz. Əşəmlərdə, tıxacdan necə qurtulacaq? Ha, çox çətin sualdır. Deyirsiniz, kompleks hər tərəfli işlər görülməlidir. O, şəhər salmayla bağlı tərəflər var. O, istiqamətdə işlənməlidir. Məsələn, şəhər salmayla bağlı tərəflər var. Məsələn, mini bəlisində dünya sağa görməsələ, dur ki, biz deyirsə, daha Məsələn, deyilir ki, Xırdalan, Abşeron rayonunda, Abşeron rayonunda əsas baxdır sən, Xırdalan şəhəridir, Masazırdır, məsələn, Saray boyutlarıdır. Sultapən bir hissəsi. İndi belə deyirlər, 260 min qeydiyyatda olmayan məhsulaşma var. 260 min böyüründür. Məsələn, cəmi 3 dənə şəhər, bir də Xırdalanın özü. 2-3 Xırdalanın rəsmi halisi azdır. Ama işlemi göre hırdalanlar 250 Ama biz bu özüyle təxminən 500 min demişdiler qeydiyyatı. O öyle bir asıl ki, yarısı Abşeron. Ya, yarısı Abşeron rayonu. Aynen. Adası yok. Aynen. Mesela Bahçenin qəsəbə kəndləri vermiş. Ve ne baş verir? Sonra arxasına bir rəqəm gəlir. Mesela bir rəqəmə indi konkret internetdə var. Ona mən belə də. Deyir ki, Xırdalan şəhərində elə məktəb var ki, məktəb 1000 yerdir, ama 4000 şagird var. 4000 şagird. Üstəcəl də mən əminliklə deyirəm ki, məsələn, Xırdalan şəhərində 10 minlərlə uşaq var ki, yəni 10 minlərlə ailə var ki, uşaqların Xırdalandakı məktəbi var mıdır ki, Masazırdakı məktəbi var mıdır ki? Bax, məsulaşmaq var mıdır ki? Elementar məsulaşmaq var mıdır ki? Hesablamaq var mıdır ki? Hə, hesablamaq var mıdır ki? İndi belədir, şəhərdə sökürlər və Xırdalanda biraz elə bir siyasət yaranıqdır, bu haradasa bu dikinti biznesini bilir. Özünü çox qəşəng bir market yəni. Ondan tərbədir ki, gir ora. Biraz ucuzdur deyə, gedir ora, adam düşünmür ki, uşağa hara gedəcək. Adam düşünmür ki, özü orada işləyəcək.
Mesela nəfər gəlib gedəcək, harasın, bu ehtiyaclarını da alsın. Əslində, adam da başa düşünəm də, adam heç kim strateji düşünmür. 10 il sonra düşünən adamlar çox azdır. Yox, imkanı yox düşünür. Seçim yox, alternativ yox. Ona görə də bax, bilinsin, məskunlaşmaya da bağlı problemlər həll olunmaq. Məsələn, tez deyirlər. Yenə şərait yaratmaq olmadı ki, Azərbaycan əhalisi Azərbaycanın hər yerində özünə iş tapsın. Özünə firavan, rahat, yaşayış yeri tapsın. Məsələn, dünyada belə dövlətlər var. Azərbaycan boyda baxı dövlətlərini götürürüm. Tutaq ki, məsəl üçün, indi Azərbaycandan hətta 6 dəhər böyük olan İtalyanı götürürəm. Çox yaxşı bir misaldır. İtalyanın 60 milyon civarının ərazisi var. Azərbaycanın çox təmini. İtalyada bircə dənə Bakı boyda şəhər var. Roma, Vessala. Əgər İtalyada da ki, Azərbaycan kimi olsaydı belə məskunlaşma. Gəlin onda Roma şəhərinin 30 milyon ərazisi olaydı. 30 milyon. Və yaxud da Milanın, Neapolun, Turinin hərəsinin 10 milyon ərazisi olaydı. Nə bilim, İtalyanın qalan yeri olaydı boş. Bunu görürsün, elə edirlər ki, məsələn, bizə də Roma, Roma da şəhərdir. O 3000 tarix olur. 3000 ilin şəhəridir. O dünyanın əsas iş gücü, biznes mərkəzləri, mədəniyyət mərkəzləri, neysə. Ona görə də ərazilər inkişaf eləməlidir. Adamlar gedib Xankəndidə də yaşamalar meyil göstərməlidir, orada da işləmək ki, orada da hər şey var, həm də bütün ehtiyaclar var. Gəncəblərlər, mükür dəmirlər, orada, burada. Bu belə. İkincisi, ictimai nəqliyyat. Bakı və qeyri yerlərdə, əsasında Bakıda da nəhəl bir yerlərdə, əsasında görülür. İctimai nəqliyyatı yanaşma kökündən dəyişmək. Özellikle ictimai nəqliyyatın bu deyil, en büyük problemi iqtisad problemi, herkes bilir. O yanaşma dəyişmək. Məsələn, metropolitenin bu iki günlə olan bakı açıq olmasına baxıram. Orada deyir ki, bir sərinçinin taşınması bizə 68 qəpiyə başlayacak. Metodikanın özü yanlış da. Düz deyin, bilirəm, onlarda o birisi də var. Yada ki, adam bir neçə daşıysa, mənim maraqlı döyülür. Sən metropolitenin neçə işliyini var. Bu dəqiqə elə elə. Avtobusda sərnişin neçəyə daşınır, söhbəti yoxdur. Avtobusun reisi neçədir? Sən nə işin qalır? Avtobus dolu olacaq, yoxsa boş olacaq. Bu dövlət bunun üstündə işləməlidir. Avtobus səhərdən axşama qədər o verilmiş qarşı fırlamalıdır. Yoxsa sərnişini 68 qəpiyə daşıram, özü de 68 qəpiyəni dolu olanda daşıram da, boş olanda 78 qəpiyə olacaq. Vurulur. Yəni, üstünün özü səhv qurulur, ama mən deyək ki, bu rəqəmlər həmişə ona görə səslənir ki, qiymət artımına biraz istimul versin. Bu minnət qoymalısınlar, minnət qoymalısınlar, ama bir səbəb, burada da bir dənə nə var, məsələn, bir dənə səbəb arasında, dünyanın bir dənə mükəmməl ictimai nəqliyyatı olan ölkəsini tap ki, orada ictimai nəqliyyatı dövlətin datasiyası yoxdur. Yəni, ictimai nəqliyyat biznesdir. Belə bir misal yoxdur. Belə bir misal yoxdur ki, orada mükəmməl ictimai nəqliyyat var və ictimai nəqliyyat özü bir biznesdir. Yoxdur. İctimai nəqliyyat həmişə datası var. Olmasa nə olacaq? Məsəl üçün, metropoliten deyilir. Məsələn, sabah dövlət əlin çəkdi, orada Allah olmalısın. Deyir ki, özünüz öz başınıza çağırın. Geniş haqqı nə olacaq? 68 qəpiyə olmayacaq. Deyir, bir mant edin geniş haqqı. Və bir mant edəndə metro kim gedəcək? Heç kim. Necək hər hamısı taksiyə məsələ çıxan və yaxud da başlayacaq kimi ki, 5-10 mant var, 5-10 mant da oradan buradan tapacaq, orada başlanacaq. Və ondan sonra nə olacaq? Metro olacaq boş, küçələrdə də darazının sonra çıxabiliriz. Binanın həyatının sonra kənara çıxabiliriz. Ona görə də, hətta mən deyərdim ki, o 68 qəpikdir, 58 qəpikdir, o vaxt qoyar, dövlət oranda təsirə qoyur, ömrəli maşını reisdə qoyur, həm şəbəkəsi böyüyür, həm o qatarda yenilənir, filan beşinşan və gediş haqqı 40 qəpikdir, və biraz da indirəm aşağı 20 qəpikə ki, git maşını sat, git metro inəcəz. Əşəbən, biz də həmən nümunələr demişik. Avtobus da onun kimi, avtobus şəbəkəsi, qədəş. Və şəhər ətrafında olan bax o məskunlaşma üstəyə ictimai nəqliyyat. Bunlar həll olunmasa, həll olunmaz istiqamətində adım atılması xərclərlə belə danışa-danışa gedəcək. Biz həmişə bir rəqəm deyilir, Bakı şəhərindən təxminən 70-ə yaxın stansiya lazımdır. 70-ə yaxın yoxdur. Metropoliten bunu keçən həftə açıqladı ki, həqiqətən 68 stansiyanın layihəsi var. Yəni, Bakı baş planında var, ya o. İndi öyrə çıxıb ki, bəs belə bir şey var. Biz bunu yəni işin içində olmasaq belə, yəni öz müşahidələrimiz əsasında demişdik ki,
Bu kadar bize yeter. Başkan başkanları, onun hepsi diyor. Mesela şu Madrid şehri, İspanya'nın paytaxtında, ehali sayına göre, elə midyasına göre təxminən başçı başlayır. Bir sene kadar stansiyası var. 300'e yakın. 290 neçə stansiyası, 290 stansiyası. Bize çok maraklı dersi. Sovet dövründe dikildi de Bakı'nın metro şebekesi. Birçok ülkelerde daha çok müşavir ettirdiler. Rusya'nın dövründe. Rusya, mesela Moskva metro şebekesi. Ancak öyle bir zavoda gelip gelmek için bir nəqiqiyyatdır. Mesela geçmiş indirli dövlətlerinden veya Moskva. Moskva metro şebekesi dünyada bir üç müştür. O da özü Moskva meriyasının sonra Rusya hükümetinin yanaşması da gördüler ki 5 milyon faktik var sonra şehrin başka bir yerlerine. O da Moskva'nın mesela indiği 4-5 tane stansiyası var. 4-5 tane. Bir de dolmalıdır. Azerbaycan'da müstakil dövründe neyse stansiyası var. O stansiyalardan səhv eləmlerimizde cəmi ikisi ile müstakil dövründe başlanıb dikili basır. Kalanın yarısı kalmıştır. Evet, tamam anlaşım. İkisi ya üçü, mesela biraz sefer yerler müdürüz aslında. Tam müstakil dönem için. Bu vəziyyətini atmışsın böyle, bir an sonra. Çok ne düzdür, deyirlər ki, baharı. Mesela inovasiyalı fikirləşmək lazımdır. Yenilər, maliyyə mənbələr tapmaq lazımdır. Və burada da buna biz eski kimi baxılmamalıdır ki, bunu bura qoyuruq, qarşılığını ne aldıq? Qarşılığında sağlam həyat tərzi aldıq. Qarşılığında tıxatsız bir mühit alırıq, qarşılığında ekonomik təmizlik alırıq, qarşılığında insanların o, məsələn, bu da insanın danışaqdır, gedib bir xeyli insanların söhbəti, inandırıq siz bir 10 adamdan bir soru danışaq, onun 8-i, 10 nəfərin 8-i, ən böyük problemini şəhərdə hərəkət eləməli görəcək. Məsələn, deyəcək ki, gündəlik həyat tərzində ən çox vaxt Kisini, adam 5 kilometre mesafeye niye göre sahiplerden gitmeli? Tamam da doğru. Erzurum'un son olarak ve bize isteyen buna fikrimizi bildirerek İctimai nəqliyyat inkişaf etdikçe deyelim ki tramvay, metro şəbəkəsi genişlendi, avtobusların sahibi istediğimiz sayıya geldi, çatdı. Şəxsi avtomobildən imtina edən sürücü olacaq. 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 Mesela bizim gelişdə efendim soru keçirmiş. Üzərimdən ki, ömrü adamlar səlmədirlər. Görmüşüm. İşte diyenler farklı ne diyorlar? Diyor ki, ben neyin ağzını burada bağlamışım. Şu an boğazını kesip vermişim. Avtomobil de köhnedir. Onu bulan alıp kabağı almıştım. Şimdi artık yavaş yavaş utilizasyon girmem. Növbəti daha bahadır. Bahadır avtomobil yetişse bağlamışır. Bizim mesela 20 bundan kadar 20 milyon olan avtomobil eyni parametrelerine, daha doğrusu eyni tezeliğine değil, 50 milyon, 60 milyon. Üste gel. Bunun yanacağı var, bunun parking durumu var, bunun geri gələndə gəlmək edirsiniz, qayda pozisyonun cəlməsi var, bunun nə bilində o nəqliyyat hadisələrinin təmiri var, bunun amortizasiya xərcləri var və bunun içində olanda bir sənə bir reqlament var. Məsələn, adam var ki, deyir ki, telefonla zəhvəlməsinin məlumatı sayılırdı, amma avtobusda telefonla zəhvəlməsinin istəyirsək internetdə QR var, səkinə deyir. Yani bu tərəflər var. Üstəgəl həm də bu dünyada artıq dəvə yavaş-yavaş çevrilir. İctimai nəqliyyatdan istifadə edən adam məcburən ən azından dayanacaqdan evinə qədər, dayanacaqdan işinə qədər yeriyir. Hələ ki, deyil. Bu da bir sağlamdır. Bu da bir sağlamdır. Ünsiyyət olur. Ona görə də, işte, məsələn, o rahat, məsələn, adam görsək ki, xırdalandan, 20 yanvara, avtobusla və öz maşınla, hələ demirəm, avtobusdan tez gəlir, eyni vaxtda gəlir, sən də burada maşın sürməyəcək. Nəyə lazım sərsən? Eyni vaxtda demədim daha tez. Hansı ki, dünyanın bir xeyli ölkələrində onu eləyiblər ki, elə eləyiblər ki, sən xırdalandan 20 yanlara avtobusdan daha tez gəlir, mənə ki, öz maşın sürməyəcək. Biz bu seçimləri görsək, əlbəttə biz də belə şey yaşadmalı qarşı, bir nümunə olaraq bu adım atacaq. Amma bugün işləri idarə etmək üçün baxırıq ki, işləri nəqliyyat Sənə deyil, çətin, bəzən bir atlas verir, daşları verir, normal. Axşam işdən çıxandı, taksi sipariş verir ki, metro, pasaj, avtobus var, vəsaitə, vəsaitə. Mən deyim ki, hərdən iştirak edilətdən istifadə edir, mütəmadi yox, hərdən. O da, məsəl üçün, amma baxırsan ki, doğrudan da kifayət qədər böyük vaxt edir. Məsələn, mən evdən eləmişəm, tutaq ki, işə avtobusuna gəlmişəm, haradasa sənə deyim bir, 2 saat yaxın vaxt edir.
Ama maşından gelende o iki saat. Maşından gelende, hasta gelsem de bir saat gelmişim. Ben beni kim adam bir saat burada herhalde etmiyor. Bu da Erşad Fendi'nin real neticesidir. Yani real test edelim. Ben real test edelim. Teşekkür ederim Erşad Fendi. Çok sağ olun. Size vakit aradığınıza göre minnettarım. Nöbeti görüşlerde görüşürüz. Navimax, sevdikleriniz daim yanınızda.